Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir rahmanir rahim. Ey İsrail oğulları! Sizə bəxş etdiyim naimətimi yadınıza salın və mənə verdiyiniz əhdə sadiq olun ki, Mən də sizə verdiyim əhdi yerinə yetirib. Təkcə məndən qorxun. Ey İsrail oğulları, sizə bəxş etdiyim nemətimi və sizi aləmlərdən üstün etdiyimi xatırlayın. O zaman siz bir nəfəri öldürmüşdünüz və onun qatili barəsində mübahisə edirdiniz. Allahsa sizin gizləttiklərinizi aşkara çıxarar. Analar öz övladlarını tam 2 il əmizdirsinlər. Bu əmizdirməni tamamlamaq istəyənlər üçündür. Anaların yeməyi və geyimi şəriyyətə müvafiq qaydada uşağın atasının üzərinə düşür. Heç kəs qüvvəsiz çatdığından artıq yüklənməz. Nə anaya öz övladına görə, nə də ataya öz övladına görə zərər verilməməlidir. Bu vəzifə eyniylə varisin üzərinə düşür. Əgər ata və ana özlərinin razılığı və məsləhəti ilə uşağı südtdən kəsmək istəsələr, ikisinə də heç bir günah sayılmaz. Əgər siz uşaqlarınızı süd anasına əmizdirmək istəyirsinizsə və süd haqqını müvafiq qayda üzrə ödəsəniz, sizə heç bir günah olmaz. Allahdan qorxun və bilin ki, Allah sizin nə etdiklərinizi görür. Allahın öz lütfündən bəxş etdiyini xərcləməyə xəssisli edənlər elə yumğan eləməsinlər ki, bu onların xeyri nədir? Əksinə, bu onlar üçün pisdir. Onların xəssisli etdikləri şey qiyamət günü boyunlarına dolanacaqdır. Göylərin və yerin mirası Allah'a məxsusdur. Allah Nə etdiklərinizdən xəbərdardır. Səndən qadınlar barəsində hökm verməyini istəyirlər. Heç ki onlar barəsində və həmçinin kitabda sizə oxunan ayələrdə özlərinə müəyyən edilmiş mirası vermiyərək evlənmək istədiyiniz yetim qızlar, zəif uşaqlar və yetimlərlə ədalətlə rəftar etməyiniz haqqında Hükmü sizə Allah verir. Siz nə yaxşılıq edirsinizsə, şübhəsiz ki, Allah onu bilir. Allah İsrail oğulları ilə əhd bağlamışdı. Biz onlardan 12 başçı təyin etdik. Allah dedi: Mən sizinliyəm. Əgər namaz qılsanız, zəkat versəniz, mənim elçiləрыма inanıb onlara yardım etsəniz və kasıblara könüllü yardım etməklə Allah'a gözəl bir borc versəniz, əlbəttə mən təksirlərinizdən keçər və sizi ağacları altından çaylar axan cənnət bağlarına daxil edərəm. sizlərdən kimsə bundan sonra kafir olsa bilsin ki artıq o doğru yoldan azmışdır buna görə də israil oğullarına yazıb buyurduq ki kim bir adamı öldürməyən və ya yer üzündə fəsad törətməyən bir şəxsi öldürərsə sanki bütün insanları öldürmüşdür Kim də onu ölümdən xilas edərsə, sanki bütün insanları xilas etmiş hesab olunar. Elçilərimiz onlara aydın dəlillər gətirdilər. Onların çoxu isə bundan sonra da yer üzündə həddi aşdılar. Biz İsrail oğullarından əhd peyman aldıq və onlara elçilər göndərdik. Hər dəfə bir elçi onlara könüllərinə yatmayan bir şey gətirəndə o elçilərin bir qismini yalançı hesab edər, bir qismini də öldürərdilər. İsrail oğullarından kafir olanlar həm Davudun, həm də Məryəm oğlu İsanın dili ilə lənətləndilər. Bu onların asi olduqlarına və Allahın qoyduğu hədləri aşdıqlarına görə idi. Beləliklə, müşriklərin bir çoxuna övladlarını öldürməyi öz şərikliəri gözəl göstərdilər ki, həm onları məhv etsinlər, həm də dinlərinə qarma-qarşılıq salsınlar. Əgər Allah istəsəydi, onlar bunu etməzdilər. Eleyisə onları uydurduqları ilə birlikdə parket Axmaqlıqları üzündən dərk etmədən öz övladlarını öldürən və Allahın onlara verdiyi ruzunu Allah'a iftira ataraq haram edənlər əlbəttə ziyanə uğramışlar. Onlar azdılar və doğru yola yönəlmədilər. Dəki Gəlin Rəbbimizin sizə nələri haram etdiyini oxuyum. Ona heç nəyi şərik qoşmayın. Validənlərə yaxşılıq edin və yoxsulluq ucbatından uşaqlarınızı öldürməyin. Sizin də onların da ruzusunu biz verdik. Murdar əməllərin aşkarına da gizlisinə də yaxınlaşmayın. Allahım öldürülməsini haram buyurduğu şəxsi haqsız yerə öldürməyin. Allah bunları sizə tövsiyə etmişdir ki, bəlkə anlayasınız. Mənim borcumdur ki, Allah barəsində yalnız həqiqəti deyim. Mən Rəbbinizdən sizə açıq aydın dəlillər gətirmişəm. Əleysə İsrail oğullarını mənimlə göndər. Biz İsrail oğullarını dənizdən keçirddik. Firavun və onun qoşunu zülm və düşmənçilik məqsədi ilə onları təqib etdilər. Nəhayət, Firavun dənizdə batdığı vaxt dedi: "İsrail oğullarının iman gətirdiklərindən başqa məbud olmadığına inandım. Mən də müsəlmanlardanam." Onlardan birinə qızı olması ilə müjdə verildikdə hiqqətindən üzü qapqara qaralır. Verilən bəd xəbər ucbatından cəmaатdan gizlənir. Bilmir nə etsin. Körpəni rüsbayçılıq içində saxlasınmı, yoxsa onu torpağa gömsün? Onların verdikləri qərar necə də pisdir. Allah sizin üçün özünüzdən zövqlər yaratdı. Zörgələrinizdən də sizin üçün övladlar və nəvələr yaratdı. Və sizə pak ruhlular verdi. İndi onlar batilə inanıb Allahın nemətini inkar mə edillər. Allah sizi analarınızın bətnindən heç nə anlamadığınız bir halda çıxartdı. Sizə qulaq, göz və ürək verdi ki, bəlkə Şükr edəsiniz. Biz Musa'ya kitab verdik və İsrail oğullarına məndən başqasını özünüzə himayedar götürməyin deyə o kitabı doğru yol göstəricisi etdik. Biz kitabda İsrail oğullarına siz yer üzündə 2 dəfə fəsad törədəcəksiniz və olduqca təkəbbür göstərəcəksiniz deyə xəbər verdiq. Yoxsulluq qorxusundan uşaqlarınızı öldürməyin. Axı onların da sizin də ruzunuzu biz veririk. Onları öldürmək həqiqətən də böyük günahdır. Onlardan gücün çatdığı kimsələri səsinlə günaha təhrik et. Atlı və piyadanı onların üstünə yerid. Mallarına və övladlarına şərik ol. Onlara vədlər ver. Şübhəsiz ki, şeytan onlara ancaq yalan vədlər verər. Biz Musa'ya 9 aşkar möcüzə verdik. İsrail oğullarından soruş. Musa onların yanına gəldikdə, Firavun ona: "Ey Musa, mən sənin ovsunlandığını zənn edirəm." demişdi. Bundan sonra İsrail oğullarına "Bu yerdə yaşayın." Axirat vədi gəlib yetişdi zaman sizin hamınızı məhşərə gətirəcək dedik. Dövlət və övladlar dünya həyatının bərbəzəyidir. Əbədi qalan yaxşı əməllər isə Rəbbinin yanında savab və ümid baxımından daha əfsəldir. Ayələrimizi inkar edib mənə hökmən var dövlət Və övlad veriləcəkdir deyən adamı gördünmü? Onun yanına gedib deyin: Biz sənin Rəbbinin elçiləriyik. İsrail oğullarını bizimlə göndər və onlara əziyyət vermə. Biz sənin yanına Rəbbindən dəlillə gəlmişik. Doğru yolla gedənlərə salam olsun. Ey İsrail oğulları, Biz sizi düşməninizdən xilas etdik. Sizə sağ tərəfinizdəki dağın yanına gəlməyiniz üçün vədə verdik. Sizə göydən manna və bildiriçin endirdik. Arun dedi: "Ey anamın oğlu, saqqalımdan, saçımdan tutma. Doğrusu mən sənin İsrail oğullarını bir-birindən ayırdın, sözümə baxmadın deyəcəyindən qorxdum. İsrail oğullarını bizimlə birgə buraq. Başıma qaldığın o nemətin də İsrail oğullarını özünə kölə etməyindir. Beləcə biz İsrail oğullarını o yerlərə varis etdik. O sizə heyvanat və oğul uşaq verdi. Məğer İsrail oğullarından olan alimlərin onu bilmələri bunlar üçün bir dəlil deyilmi? Həqiqətən bu Quran İsrail oğullarına ixtilafda olduqları şeylərin çoxunu anlatmaqdadır. Həqiqətən o saat haqqında ilm yalnız Allahdadır. Yağışı o yağdırır və batinlərdə olanı o bilir. Heç kəs sabah nə qazanacağını bilə bilməz. Heç kəs harada öləcəyini də bilməz. Allah isə şübhəsiz ki, biləndir, xaberdardır. Biz Musaya kitab vermişdik. Sən onunla görüşəcəyinə şübhə etmə. Biz onu İsrail oğullarına doğru yol göstərən rəhbər etmişdik. Oğulluğa götürdüyünüz uşaqları öz atalarının adları ilə çağırın. Bu Allah yanında daha ədalətlidir. Atalarını tanımasanız, onlar sizin pin qardaşlarınız və yaxınlarınızdır. Səhvən etdiyiniz əməllərdə Sizə heç bir günah yoxdur. Lakin qəlbinizin qəsdlə etdiyi işlərdən ötürü sizə günah var. Allah bağışlayandır, rəhimlidir. Onlar bizim mal-dövlətimiz də, övladlarımız da daha çoxdur və bizə əzab verilməyəcəkdir dedilər. Sizi bizə yaxınlaşdıra biləcək nə var dövlətiniz, nə də oğul uşağınızdır. Ancaq iman gətirib yaxşı işlər görənlər istisnadır. Məs onların mükafatları etdikləri əməllərə görə qat-qat artırılacaq və onlar cənnətdəki mənzillərində asudə yaşayacaqlar. Ey adam övladları, məğer mən sizə buyurmadım mı ki, şeytana ibadət etməyin. O sizin açıq-aydın düşməninizdir. Ey Rəbbimiz, onları da onların atalarından, zövqcələrindən və nəsillərindən olan əməli salihləri də onlara vəd etdiyin ədəm bağlarına daxil et. Həqiqətən sən qudretlisən. Müdriksən. Biz Musaya doğru yolu göstərən rəhbər verdik və İsrail oğullarını kitaba varis etdik. Sizi torpaqdan, sonra nütfədən, sonra laxtalanmış qanddan yaradan, sonra sizi böyüyüb yetkinlik yaşına çatasınız, daha sonra da qocalasınız deyə uşaq olaraq ana bətnindən çıxardan odur. Arçandiki içərinizdə qocalmamışdan əvvəl öldürülənlər də var. Bu ona görədir ki, müəyyən olunmuş vaxtda yetişəsiniz və bəlkə düşünüb daşınasınız. Göylərdə və yerdə səltənət Allahındır. O istədiyini yaradır. Kimə qız uşaqları, kimə də oğlan uşaqları bəxş edir. Onlar zinət içində böydülən və çəkişmə zamanı aydın danışa bilməyən qızlarını mı Allah'a isnad edirlər? O yalnız və yalnız bizim nemət verdiyimiz və İsrail oğullarına nümunə etdiyimiz bir quldur. Artıq İsrail oğullarını alçaldıcı əzabdan qurtardıq. Biz İsrail oğullarına kitab Hökmranlıq və peyğəmbərlik bəxş etmiş. Onlara pak nemətlərdən ruzi vermiş və onları aləmlərdən üstün etmişdik. Dey ki, bir deyin görək, əgər bu Quran Allah tərəfindəndirsə və siz də onu inkar etmişinsizsə, İsrail oğullarından da bir şahid onun bənzərinə şahidlik edib İman gətiribsə, siz isə təkəbbür göstərmisinizsə, zülm etmiş olmazsınızmı? Allah zalımları doğru yola yönəltməz. Biz insana ata-anasının qayğısına qalmağı tövsiyə etdik. Anası onu bətnində əziyyətlə daşımış və əziyyətlə doğmuşdur. Onun bətində daşınma və süddən kəsilmə müddəti 30 ay çəkir. Nəhayət o yetkinlik çağına yetişib 40 yaşa çatdıqda deyər: Ey Rəbbim, mənə, mənim özümə və valideynləmə bəxş etdiyin nemətə şükr etmək və sənin razı qalacağın yaxşı işlər görmək üçün ilham ver. Nəslimi də mənim üçün əməli salihdir. Mən sənə tövbə etdim. Həqiqətən mən müsəlmanlardanam. Onların ətrafında xidmətlərinə verilmiş, qorunub saxlanılan mirvarı kimi yeni yetmə oğlanlar dolanacaqlar. Məyər oğlanlar sizin, qızlar onundurmu? Onda bu ədalətsiz bölge olardı. Onların ətrafında həmişə cavan xidmətçi oğlanlar fırlanacaqlar. Bilin ki, dünya həyatı oyun və əyləncə, bəzək düzək, bir-birinizin yanında öyünmək, var dövləti və oğul uşağı çoxaltmək istəyindən ibarətdir. Bu elə bir yağışa bənzəyir ki, ondan əmələ gələn bitki əkinçiləri heyran edir. Sora quruyur və sən onun sap sarı olduğunu görürsən. Sonra isə o çör-köpə döyür. Kimisini axirətdə şiddətli əzab, kimisini də Allahdan bağışlanma və razılıq gözləyir. Dünya həyatı isə aldadıcı ləzzətdən başqa bir şey deyildir. Allah'a qarşı nə malları, nə də övladları onlara heç bir fayda verə bilməyəcək. Onlar cəhənnəm sakinləridir və orada əbədi qalacaqlar. Bir zaman Məryəm oğlu İsa demişdi: Ey İsrail oğulları, həqiqətən mən Allahın sizə göndərdiyi, məndən əvvəl nazil edilmiş Tövratı təsdiqləyən Və məndən sonra gələcək Əhməd adlı peyğəmbərlə sizi müjdəliyən bir elçisiyəm. Allahın elçisi olaraq açıq-aydın dəlillər gətirdikdə onlar bu aşkar bir sehrdir dedilər. Ey iman gətirənlər, Allahın köməkçiləri olun. Necə ki Məryəm oğlu İsa həvarilərə Allah yolunda kimlər mənə köməkçi olacaq demiş. Həvarilər də bizi Allahın köməkçiləri demişdilər. İsrail oğullarından bir zümrə iman gətirdi. Digər bir zümrə isə kafir oldu. Biz də iman gətirənləri düşmənlərinə qarşı güvətləndirdik və onlar üstün gəldilər. Ey iman gətirənlər! Nə mallarınız, nə də övladlarınız sizi Allahın zikrindən yayındırmasın. Bunu edənlər ziyanə uğrayanlardır. Ey iman gətirənlər! Şübhəsiz ki, zövqcələrinizdən və övladlarınızdan sizə düşmən olanlar da vardır. Onlardan özünüzü qoruyun. Lakin onları əhf etsəniz, günahlarından keçsəniz və bağışlasanız, bilin ki, Allah bağışlayandır, rəhəmlidir. Həqiqətən, var dövlətiniz və övladlarınız ancaq bir sınaqdır. Böyük mükafat isə Allah yanındadır. Var dövlət sahibi öz varına görə xərcləsin imkanı az olan isə Allahın ona verdiyindən xərcləsin. Allah heç kəsin üzərinə özünün ona verdiyi nemətdən artıq yük qoymaz. Allah hər bir çətinlikdən sonra asanlıq verir. O adam var, dövlət və oğul uşaq sahibi olsa belə. Var dövlət və oğul uşaqla sizin imdadınıza çatar. Sizin üçün bağlar salar və çaylar yaradar. Onlar mənə qarşı böyük bir hiylə işlətdilər. Qayğısına qalan oğullar verdim arvadından və övladlarından. Hansı günaha görə öldürülmüşdür?